Zamanənin məşhur alimlərindən biri olur. Seyyid İbrahim. 3 dənə qız olur. Növbə ilə bu qızlar yuxuda görür ki, birinci böyük qızı yatır yuxuda görür ki, xanım Rüqəyyə salamlar əleyhə yuxusuna gəlir. Bir atala denən mənim məzarımı düzəlsin. Qız durur yuxudan atasına danışır. Dedilər yuxudur, fikri yuxudur, yuxu höccət böyük. Səhəri günü ikinci qızı yatır yuxuda görür ki, xanım yuxusuna gəlir. Bir atala denən ki, mənim məzarımı düzəlsin. Yuxudan ayılır, gəlir atasına danışır. Əl-qələz üçüncü qızı da yuxuda görür. Deyirlər bu yuxudur. Dördüncü günə Seyyid İbrahimin özü yatır yuxuda görür. Xanım Rüqəyyə salamlar əleyhə gəlir deyir ki, Seyyid, mənim qəbrimi düzəldir. Seyyid ayılır yuxudan. Və o zamanın alimlərini yığır, icma vurur ki, bir məsləhət məşvərət eləsin. Əl-qələz təmirinə başlayırlar. Bir o qəbri açanda ki, görürlər var, pəhəlcəmə bürünüb. Rüqəyyə xanım, Seyyid İbrahim 3 gün xanımı əlində saxlayarmış, məzara hazırlanana qədər. Bir namazdan namaza qızlarına verərmiş ki, saxlayırsın, mən namazını qılım, sonra qaytararsan. 3 gün Rüqəyyə xanımın uzağında saxlayır. Və onun qara pərçəmini görür. Deyir ki, o vaxtı Kərbəla xarabalığında xanıma bir kəfən tapılmadı. Gəl, buna təzə kəfən qoyaq, təzə kəfənə bürüyək. Seyyid İbrahim yatır yuxuda görür ki, xanım Rüqəyyə yuxusuna gəlir, deyir, Seyyid, mənim qəbrimi düzəltdin, çox sağ ol. Amma mənim qara pərçəmimə dəymə. O bibim Zeynəbin mənə verdiyi ən son kəfən hədiyyəsidir. Mənim pərçəmimə dəymə. Mən elə o cürdə dəfn edirəm. Və Seyyid İbrahim o cürdə dəfn edir. Ey tarix, sənin əlin necə gəlir ki, o qələmə yazırsan ki, o 3 yaşında Rüqəyyə olmuyor.